Salam şagirdlər və müəllimlər. Bugünkü mövzumuz Osmanlı dövləti 17-20-ci əsrin əvvəllərindədir. Osmanlı dövlətində durğunluq dövrü 16-cı yüzilliyin 70-ci illərinin sonlarında başlayıbdı və 17-ci əsrin sonuna qədər davam edib. Yəni 1699-cu il Karlovitsa sülhünə qədər davam edibdi. Osmanlı İmperiyası 16-cı əsrin sonlarında geniş ərazilərə malik olan qüdrətli bir dövlət idi. Yəni 3 qitədə, Afrikada, Avropa, Asiyada böyük ərazilərə sahib idi. Səfəvilərlə müharibədə qalib gələrək şərq sərhədlərini Xəzər dənizinə qədər genişləndirmişdi. Yəni Xəzər dənizinə qədər olan əraziləri ələ keçirmişdi. Söhbət burada 1590-cı il İstanbul sülhündən gedir. Ticarət əlaqələrini genişləndirmək məqsədi ilə Volqa və Don çaylarını, Aralıq dənizini Qırmızı dəniz və Hind okeanı ilə birləşdirəcək kanallar çəkmək layihələrini belə işləyib hazırlamışdı. Yəni Volqa çayı ilə Don çayı birləşməli idi. Aralıq dənizi, Qırmızı dəniz və Hind okeanı ilə birləşdirən kanallar çəkilməli idi. Ancaq iqtisadi gücü kifayət qədər olmadığına görə bu layihələri reallaşdıra bilmir. Osmanlı dövlətinin durğunluq və geriləmə dövrünün səbəbləri var idi. Yəni 16-cı əsrin sonlarından başlayan bu durğunluğun, 17-ci əsrin sonlarından başlayan bu geriliyin səbəbləri nə idi? Biz bunu daxili səbəblər və xarici səbəblər olaraq qruplaşdıra bilərik. Daxili səbəblər təbii ki, mərkəzi hakimiyyətin nüfuzdan düşməsi və iqtisadiyyatın zəifləməsi idi. Yəni tez-tez baş verən saray çevrilişləri, xüsusilə də bu saray çevrilişləri Yeniçərilər tərəfindən həyata keçirilirdi. Və hakimiyyətə adətən az yaşlı sultanlar gəlirdi, tez-tez bir-birini əvəz edirdilər və onların validələri idarə edirdi dövləti. Tez-tez başlayan saray çevrilişləri və eyni zamanda hər dəfə hakimiyyətə gələn yeni sultan cülus bəxşişləri verməli idi. Yəni Yeniçərilərə, belə deyim də, xidmətçilərinə yeni cülus verməli idi, bəxşişlər verməli idi. Ancaq təbii ki, bu da xəzinənin xeyli, yəni boşalmasına səbəb olurdu. Çünki tez-tez sultanlar hakimiyyətə gəldiyinə görə bu xəzinədən tez-tez cülus üçün belə deyim, pul çıxırdı. Bu da təbii ki, vəziyyətin ağırlaşmasına səbəb olurdu. Digər bir səbəb ordu quruculuğunda nöqsanların artması idi. Qapı qulu ocaqları dövlət üçün dövlət ocaq üçündür fikirləri bu dövrdə meydana gəlmişdi. Yəni nə idi bu fikirlər? Qeyd edim ki, qapı qulu ocaqları ifadəsi necə yaranmışdı? Hərbiçilərə verilən imtiyazlardan istifadə etmək istəyən şəxslər, hansı ki, yəni imkanı olmayan şəxslər adlarını əsgər kimi bu qapı qulu ocaqlarına yazdırırdılar ki, güya hərbiçidirlər, amma hərbi xidmətlə məşğul olunurdular və hərbiçilərə verilən imtiyazlardan və pullardan yararlanırdılar. Bu təbii ki, həm ordunun zəifləməsinə, eyni zamanda xəzinənin də zəifləməsinə səbəb olurdu, xəzinənin boşalmasına səbəb olurdu. Dövlət ocaq üçündür. Bu dövrdə artıq belə bir fikir yaranmışdı ki, ocaq, yəni Yeniçəri ocağı, ümumiyyətlə bu hərbi ocaqlar dövlət üçün yox, dövlət onlar üçün çalışmalıdır. Əhalinin sosial tərkibi də bu dövrdə dəyişmişdi. Çünki kəndlilər kənd təsərrüfatının zəifləməsi, aparılan müharibələrlə əlaqədar olaraq, yəni zəifləməsinə əlaqədar olaraq əhali sürətli şəkildə şəhərə axın edirdi. Və artıq kəndli təbəqəsi azalır, yəni vergi verən təbəqə azalır, artıq şəhərlərə köç edirdilər. Elm və təhsil sistemi də tənəzzül edirdi bu dövrdə. Səbəb isə beşik alimliyi idi əsasən. Yəni, nə idi beşik alimliyi? Yəni, alimin oğlu da alim olmalı idi. Yəni, irsi xarakter daşıyırdı bu alimlik. Təbii ki, bu, elmin inkişafına mənfi təsir göstərmiş olurdu. Bəs xarici səbəblər nə idi? Belə ki, bu dövrdə Osmanlı güclü dövlətlərin əhatəsində idi və Avstriya, Rusiya kimi böyük dövlətlərlə əhatə olunurdu artıq və sərhədlərini genişləndirə bilmirdi. Digər tərəfdən təbii ki, böyük coğrafi kəşflərin başlanması Avropadakı inkişafla müqayisədə geridə qalmışdı. Avropada mərkəzi hakimiyyətin güclənməsi, ancaq burada isə qeyd etdiyimiz kimi mərkəzi hakimiyyət nüfuzdan düşürdü. Get-gedə təbii ki, bütün bu səbəblər dövlətin durğunluq dövrünə qədəm qoymasından sonra onun geriləməyə çevrilməsinə səbəb oldu. Və bu durğunluğu aradan qaldırmaq üçün bir sıra islahatlar keçirildi. Hələ 17-ci əsrin ikinci yarısında Sədr Əzəm Köprülü Mehmet Paşa
1656-61-ci illərdə sədrəzəm, yəni baş vəzir rolunu yerinə yetiribdir. O, neynədi? İslam alimləri arasında mübahisələrə son qoydu. Dövlət büdcəsindəki kəsirləri aradan qaldırdı. Orduda ciddi nizam-intizam yaratdı. Anadoludakı üsyanları yatırdı. Osmanlı ordusu Çanaqqalanı blokadaya almış Venesiyalıları məğlub etdi. Təbii ki, görülən bu tədbirlər nə qədər çalışılsa da dövləti durğunluqdan çıxara bilmədi. Daha sonra onun oğlu sədrəzəm oldu. O, Fazil Əhməd Paşa idi. Fazil Əhməd Paşa atası Köprülü Mehmet Paşa kimi islahatları davam etdirdi. O, 1661-1676-cı illərdə baş vəzir olub. Avstriya üzərində qələbələrdən danışa bilərik biz onun. 1669-cu ildə Krit adasını fəth edibdir. Həmçinin bu dövrdə Respospolita Litva və Polşanın birləşməsindən yaranan bir dövlət idi və Rusiya ilə müharibədə üstünlük əldə edib Ukrayna kazaklarının çox hissəsini Osmanlı dövləti bu dövrdə öz himayəsinə alıbdır. Bu dövrdə 17-ci əsrin ikinci yarısında Osmanlı dövlətinə qarşı Roma papasının təşəbbüsü ilə 1684-cü ildə Müqəddəs Birlik adlanan bir təşkilat, bir birlik yaranıbdır. Bu birlikdə kimlər var idi? Müqəddəs Roma İmperiyası, Respospolita, Venesiya, Avstriya kimi dövlətlər 2 il sonra, yəni 1686-cı ildə isə Rusiya da bura daxil olubdur. Hətta Səfəvi şahı Şah Süleymana da bu ittifaqa qatılmaq təklif edilir, ancaq o bu təklifi qəbul etmir. Deməli, qəbul etmir Şah Süleyman bu müqəddəs birliyə daxil olma təklifini qəbul etmir. Və 1686-cı ildə dediyimiz kimi Rusiya da bura qoşulur və müharibə 1699-cu ildə başa çatır. Yəni müqəddəs birliklə Osmanlı dövləti arasında gedən müharibə 99-da bitir. Osmanlı nəticə itibarilə məğlub olur və müqəddəs birliklə ağır, şərtli sülh müqaviləsi imzalamalı olur. Hətta bu müqavilə ilə Osmanlı tarixində ilk dəfə olaraq Avropada böyük ərazilər itirmiş olur və bununla da durğunluq dövrünü geriləmə dövrü əvəz etmiş olur. Geriləmə dövrü 1699-cu ildən, yəni bu sülh müqaviləsindən sonra başlayır, 1791-ci il sülh müqaviləsinə qədər davam edir. Bu dövrdə biz danışa bilərik Lalə dövründən. Lalə dövrü 1703-1730-cu illəri əhatə edir. Bu dövrdə Sultan 3-cü Əhməd olubdur. Sədrəzəm isə İbrahim Paşa olubdur. Yəni bu ikisi həm sultan, həm eyni zamanda sədrəzəm bir sıra tədbirlər görüblər. Yəni dövlətin itirilmiş gücünü bərpa etmək üçün tədbirlər görüblər. Məsələn, Rusiyanın cənuba doğru təcavüzünün qarşısını aldılar bu dövrdə. 1711-ci ildə məşhur Prut yürüşü baş verdi. Rusiya məğlub oldu və Prut barışığını imzalamalı oldu. Bu qələbədən ruhlanmış olan 3-cü Əhməd müqəddəs birliyin digər üzvləri olan Avstriya və Venesiya ilə də müharibəyə başladı. Lakin o burada məğlub olur və Balkan yarımadasında xeyli ərazilər itilmiş olur. Yəni Avstriya Balkan yarımadasında bir sıra əraziləri ələ keçirmiş olur. İngiltərə, Fransa, Avstriyanın paytaxt şəhərlərinə xüsusi nümayəndələr, elçilər göndərilib bu dövrdə. Sultan 3-cü Əhmədin dövründə. İbrahim Paşa geriliyin qarşısını almaq və keçmiş qüdrəti bərpa etmək üçün islahatlara başlayır. İstanbul xiyabanlarında lalə əkilməsinə xüsusi diqqət verildiyi üçün bu dövr belə adlanır. Yəni lalə dövrü adlanmış olur bu dövr. Bu dövrdə dünyəvi elmlərə də maraq artıb. Osmanlıda ilk dəfə olaraq mətbəə açılıbdır bu dövrdə. Qara və Mərmərə dənizlərinin xəritəsi çəkilibdir. İstanbulda yanğından mühafizə dəstəsi təşkil olunub. Yeni üslubda binaların inşasına başlanıldı. Çiçək xəstəliyinə qarşı peyvənd edilib və minlərlə, yəni insan ölümündən xilas olunub bunun sayəsində. Osmanlı dövlətinin əvvəlki nüfuzunun dirçəldilməsini, bərpa edilməsini, Avropada itirilmiş torpaqları geri qaytarmaqda yox, boşalmış xəzənənin doldurulmasında görürdü İbrahim Paşa. Bu məqsədə nail olmaq üçün hətta bəzi yeniçəri birliklərini ləğv etmişdi. Yəni bunun əlavə xərc olduğunu, onsuz da itirilmiş torpaqları geri qaytarmağa ehtiyac olmadığını düşünürdü. Ona görə də yeniçəri birliklərini ləğv etmiş oldu. Nəticədə dövlətin maliyyə vəziyyətini yaxşılaşdırmağa nail oldu.
Ancaq mənfi cəhəti ondan ibarətdir ki, xəzinənin yəni vəziyyətini yaxşılaşdırsa da, buraya daxil olan bu gəlirləri, yəni çox hissəsini xalqın vəziyyətinin yaxşılaşdırılmasına yox, saray əyləncələrinə, ziyafətlərə xərcləyirdi. Təbii ki, bu da əhalinin narazılığına səbəb oldu. Həm bu səbəb, həm də eyni zamanda 3-cü Əhmədin Səfəvilərə qarşı gedəcək ordunun başında gündüz hərbə getməsi, gecə isə gizli şəkildə İstanbula qayıtması əhalinin, yeniçərilərin, yəni belə deyim də, səbrinin tükənməsinə səbəb olur və nəticədə üsyan qaldırırlar. 1730-cu ildə 3-cü Əhmədi hakimiyyətdən devrilirlər. Onunla birlikdə İbrahim Paşa da sədrəzəmlikdən uzaqlaşdırılır. Bundan sonra hakimiyyətə 3-cü Əhmədin qardaşı oğlu 1-ci Mahmud gəlir və 1-ci Mahmud 1730-1754-cü illərdə hakimiyyətdə olubdur. İlk olaraq o, qiyamçı yeniçərilərin müqavimətini qırmış oldu. Hansı ki, əmisini devirmişdilər, qiyam törədib, onların qiyamını, müqavimətini qırır. Lalə dövrünə aid olan mədəni, tikinti işlərini davam etdiribdir. Hətta İstanbulda həndəsənin geniş tədris edildiyi xüsusi məktəb belə açılıbdır onun dövründə. Kağız istehsal edən ilk müəssisə açılmış oldu. Deməli, ilk mətbəə açılıbdır 3-cü Əhmədin dövründə, İbrahim Paşanın dövründə. Ancaq kağız istehsal edən ilk müəssisə isə ondan sonra gələn 1-ci Mahmudun dövrünə təsadüf etmiş olur. Ancaq Lalə dövrünün o hərbi məsələlərindən fərqli siyasət yeridir 1-ci Mahmud. Düzdür, Lalə dövrünün mədəni quruculuq işlərini yəni davam etdirirdi, ancaq onun hərbə baxışını dəyişdirir. Məsələn, İbrahim Paşa nə deyirdi? Deyirdi ki, o cümlədən 3-cü Əhməd, deyirdilər ki, ölkənin qüdrətini geri qaytarmaq üçün itirilmiş torpaqların geri qaytarılmasına ehtiyac yoxdur. Buna görə hətta bəzi yeniçəri birliklərini ləğv eləmişdilər. Ancaq indi 1-ci Mahmud isə ordu quruculuğuna xüsusi diqqət yetirir. İtirilmiş torpaqları geri qaytarmaq istəyirdi. Dünya hərb tarixində ilk dəfə olaraq qumbara atanlardan ibarət ayrıca bir qoşun növü yaratmışdı. Buna tarixdə deyilir Qumbaraçılar Ocağı. Deməli, Qumbaraçılar Ocağını kim yaradıb? 1-ci Mahmud. Nadir Şahla da sülh müqaviləsi imzalayıb. Sonra əsas gücünü Avstriyaya qarşı müharibəyə yönəldibdi. Avstriyanı hətta məğlub edir və Osmanlı Balkanlarda itirdiyi əraziləri geri qaytarmış olur. Hansı ki, onu qeyd etdiyimiz kimi Lalə dövründə, yəni 3-cü Əhməd dövründə itirmişdi. Avstriya Prut yürüşündən sonra Avstriya və Venesiya ilə müharibəyə başlamış və Balkanlarda çox böyük ərazilər itirmişdi. Eynicə 1-ci Mahmud bu əraziləri geri qaytarmağa nail oldu. Nəticədə 1-ci Mahmud geriləmənin qarşısını alır. Yəni bir müddətə ala bilmiş oldu. Danışa biləcəyimiz digər bir hadisə 1768-74-cü illər Rusiya-Osmanlı müharibəsidir. Burada Osmanlı məğlubiyyətə uğrayır və Rusiya ilə Kiçik Qaynarcada sülh müqaviləsi imzalayır 1774-cü ildə. Nəticə etibarilə Osmanlı Krımın müstəqil olmasını tanıdı. Rusiya Qaradənizdə hərbi donanma saxlamaq hüququ qazanır. Rusiya isə 1783-cü ildə müstəqil olan Krımı işğal edir. Yəni əvvəlcə 74 Kiçik Qaynarcada onu müstəqilləşdirir, 83-cü ildə işğal etmiş olur. Bu hadisə Osmanlı və Rusiya arasında növbəti müharibəyə səbəb olmuş oldu. Onu da qeyd edim ki, 1774-cü il Kiçik Qaynarca sülhü ilə Osmanlı öz tarixində ilk dəfə olaraq təzminat ödəmək məcburiyyətində qaldı. Yəni Rusiyaya təzminat ödədi ilk dəfə olaraq. 1787-1791-ci illər Osmanlı-Rusiya müharibəsi. Yəni müharibənin səbəbi deməli nə oldu? Müharibənin səbəbi Rusiyanın 1783-cü ildə Krımı işğal etməsi oldu. Bu müharibədə də 87-91-ci illər müharibəsində Rusiyanın müttəfiqi Avstriya idi. Osmanlı burada da məğlub oldu və 1789-cu ildə taxta çıxan 3-cü Səlim 1791-ci ildə Yazılı sülh müqaviləsini imzalamaq məcburiyyətində qaldı. Sülhün şərtlərinə görə Dnestr çayı iki dövlət arasında sərhəd olur. Rusiya Qaradənizin şimalında qəti olaraq möhkəmlənir. Rusiya Cənubi Qafqazda və Balkanlarda nüfuzunu artırır. Eyni zamanda yəni belə nəticəyə gəlirik ki, Krımın Rusiya tərəfindən işğalını Osmanlı tanıyır. Ona görə deyirik ki, Qaradənizin şimalında qəti olaraq möhkəmlənmiş olur Rusiya. Artıq Krımı ələ keçirir və Osmanlı bunu tanıyır. Bu dövrdə danışa biləcəyimiz vacib məsələlərdən biri şərq məsələsidir. Şərq məsələsinin mahiyyəti nə idi?
Böyük dövlətlər tərəfindən Azov və Qara dəniz sahilləri tam şəkildə işğal edilməli idi. Bu dənizlərə çıxış əldə edilməli idi. Bosfor və Dardanel boğazları üzərində nəzarət ələ keçirilməli idi. Yəni burada əsasən İngiltərədən, Fransadan, Avstriyadan, eyni zamanda Rusiyadan söhbət gedir ki, onlar Osmanlını bölüşdürmə planları hazırlayırdılar. Yəni şərq məsələsinin mahiyyəti Osmanlının bu böyük dövlətlər tərəfindən işğal edilməsidir. Məqsədləri də bax bu dənizlərin işğal etmək sahillərini, bu boğazlara üzərində nəzarət ələ keçirmək istəyirdilər. Bu şərq məsələsinin həlli yollarından biri də Yunan layihəsidir, hansı ki Rusiya çariçası 2. Yekaterina və saray əyanı Potyomkin tərəfindən hazırlanmışdı. Yunan layihəsi təbii ki, daha çox Rusiya tərəfindən hazırlandığına görə Rusiyanın maraqlarını müdafiə edirdi.